Salam, salam. Dostum benmiş, necəsən? Mənim kimi kafedəsən, evdəsən? Aydın, bizim Xalidə bəy ya, düşüb həstə Xaliyə. Nə? Toy edin oğlu Hakan'a Muhtar. Belə tez. Onun ki 14 yaşı var. Sən canın düz deyirsən. Şan xəbər olasan sən. Evliyik bəlkə kiçik toy atasın. Hə, o olur. İndi böyük toy olasın. Görən nəymiş dərdi? Var mı bir şikayətin? Qalmışdı aldıları, yox imiş tamam qalır. Maya'ya o da azdı. Mənim quyumu qazdı. Dərdimi bilirəm, vardı xəbərim. Sənin dərdindəndir mənim də dərdim. Bəs həkimlər nə demiş? Onu müayinə etmiş. Üç professor başı Maya'nın evin yıxır. Durun müdürə getmiş, məndən şikayət etmiş. Nə vaxt sevdi bir qız? Nə dedin? Aldığının yaşı 30. Biri bu qədəsindən, biri qız kişəsindən. Müdür məni çağırdı, üstümə çox bağırdı. Biri də ayağından şübhələnibdi yaman. Nə vadar etdi onu evlənməyə? Anladım. Getməməki əskərliyə. Cərrahiyyədə onlar yaman çaşbaş qalıblar. Verdi şiddətli töhmət. Maya sevindi əlbət. Harası kəsilsin bəs və edib növbəsə bəs. Xəbər gözləyirəm səndən mən, Məmir. Baş tutacaqmı görəsən bu iş? Ay qız, sonra nə oldu? Maya əməliyyat oldu. Axıda püs çatıblar, hələ ağrıya çatıblar. Kimin ki olsa əgər dörd uşağı? Əskərə aparmırlar o qoçağı. Qərar veriblər qəti, kəsilsin boğaz əti. Vay vay, ay yazıq Maya. Sən də düşdün bəlaya. Yaxşı, sağ ol.